Golun yeri olabilir ama özün değil sende. Çünkü sinif yoldaşımın anasını okşayacağım ona göre. Zanciyer, sef başa düşme. Reytingin kimi boş havasın. Sen de şişmeysiz nasıl sverim dersen. Mən olan yerə, Fərid Qaya olan yerə, Zeynal gəlməsin, Rüstəm gəlməsin, Sadığın burnu gəlməsin, özü gələ bilər. Burnu evdə qoysun, gəlsin. Amma sən biz olan yerə gəlməsən də nəzərində olsun. Salam dostlar, Masa Show 4-dür və bu xüsusi buraxılışdır. Xüsusi buraxılış ona görədir ki, xüsusi qonaqlarımız var və qonaqlarımız bu günləri çoxdur. Əvvəlcə də təşkilatı dəstəyə görə Çinar 6 restorana təşəkkürümüzü bildiririk. Birinci qonaqlarımız TikTok'u partladan Rəşad Emin qardaşları gəlir. Şeir deyən, razborka xırdalayan Semkarov gəlir. Və növbəti qonaqlarımız TikTok'da bir-birindən dalaşan, bir-birinə söz atan, bir-birindən qırışan Roş Laif və Fərid Qaya gəlir. Mən çıxmaq istəmirəm. Gəlmək istəmirəm. Qara, yaxşı, sən xəbsiz və yerlə. Yenə gəldiyi də bu yerlə. Əslində yalan danışırlar, ikisi də yəni, yalvara-yalvara gəliblər. Biz başladıq, dostlar. Rəminan, mən sənə qarşı istərim, Sadığın burnu kimi, Eminlə Rəşadın qarnı kimi böyük və genişdir. Sənə də orada yer var. Yo, bu yaxşı idi. Boynunuza alaq. Məhəlləmizin TikTok-eri. Sağ ol. Bu lan TikTok-eri demək olar. Salam, bilin salam. Raminə, bu vaxtın kimi sənə gözəlsən deyən olur. Deyirlər, bəs niyə maraqlanırsan? Çünki sinif yoldaşımın anasını oxşayacağım ona görə. Zəhmət olmasa kömək edin, kart nömrəsini qoyacaq orada. Raminə xanım. Sözü mən bugün Fərid Qayının biçepslərinə bənzədirəm. Bilirsən nəyə görə? Kurtkan giyin. Giyin, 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 babi giyin. Əziyyət verin. Yaxşı. Görsən mədəyim. Yox, kurtkan giyin, tam giyin. Hansı giydirəm? Bak, heç bir dəyəri yoxdur, bak, bilinmir. O ki kurtkanı çıxardır sana, bir dənə çıxar. Bütün gözəlliyin üzə çıxır, bak. Bütün gözəlliyin. Gəl almışsın, gəl. Dəmir dəmir oynama. Xahiş edirəm, gömbolu aparın bura. Gömbolu aparın başmışsın. Körgə salıb, bütün kadra çorur. Gömbo bayra. Gömbo bayra. İnşallah. Hanım, sizcə həqiqətlə düzgünlüyün fərqi neydədir? Deyin də. Həqiqət xanımadır. O düzgünlük kişiyə məxsusdur. Çox üzr istəyirəm. Siz TikTokersiniz? Xeyr. Xeyr. TikToker qardaş. Xanım, sizi boş şərə bənzədirəm. Bilirsiniz niyə? Niyə? Sizi doldursalar test patlayarsınız. Vəşşəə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 ə
Bilir ola. Elə budur ya, elə budur. Elə budur. Xanım, mən sizə evdə qardroba bənzədirəm. Bilirsiniz niyə? Qardrob bilirsiniz nədir? Palka. Ay, sol. Adam nə geyinəcəyini bilmədiyi kimi, nə deyəcəyini bilmir. Sənə hisslərimi pişik kimi etiraf edə bilərəm. İndimi yollayacaq. Yola bəcə. Sırma atacaq. Ağzını eləyəsin. Şüphesini. Kitabdır, oxunur. Dur Zeynal, pəncə atla gəlmək. Uşaqlar, bağışlayın Zeynalı. Eləşə çağırdım, bir daha çağırdım. Mən olan yerə Zeynal, Zeynal, bak deyirəm, şərtlərimi deyirəm, mən olan yerə, Fərid Qaya olan yerə Zeynal gəlməsin. Rüstəm gəlməsin, Sadıqın burnu gəlməsin, özü gələ bilər. Burnu evdə qoysun, gəlsin. Amma sən biz olan yerə gəlməsən də nəzərində olsun. Peçal. Ramina, mənə dedilər ki, növbəti verilişə sən gələcəksən. Yəni, bundan qabaq dedilər ki, bu verilişə sən gələcəksən. O gündən sonra hər gün başımı paduşkaya, yastığa qoyanda səni düşünməyə başladım. Ondan sonra paduşkasız yatdım.
Yani. A few moments later. Hanım sizi gelinceye benzedirin, bilirsiniz niye? Niye? Adam çok Fransa, baş işlerle. Anne, sen dünyanın ikinci en güzel kızına benzedirin. Birinci? İkinci. Bes birinci kimdi? Sevgilim. Git buradan. Hanım Sevgi'ye inansız. Yok. Değil, siz niye inanmışsınız? Çünkü o kadar yok cevabı almışsınız ki. Artık yok sözünü öğrenmişsiniz. Bugün sizden daha önceki kızlarını Fərdi Qaya'ya benzettim. İstedim öz adet enemime devam edeyim. Sizi de Fərdi Qaya'ya benzettim. Lakin sizi... Anı bu. Sizi benimle ringdeki Fərdi Qaya'ya benzettim. Onu bir udara məhv elədim. Sizin isə qəlbinizi bir dənə baxışa məhv eləyərəm. Burada bu qıza məndən başqa heç kəs kompliment eləyə bilməz. Necə? Necə? Cümləsində kompliment hansının heç kisəsidir? Kompliment? Nə sualına cavab verir? İsimdir. Zəlzarovdur. Yoxsa sənin gözəlin idi mətədə? Ay Allah! Ay Allah! Salam xanım. Əleyküm salam. Xanım, sizi ad günümdə gələn ilk hədiyyə bənzədirəm. Bilirsiniz niyə? Niyə? Çünki ilk gələn hədiyyənin sevincini sonraki vermir. Aynur. Buyur. Cancer, səhv başa düşmü? Belə kimi saxlayırsan bu masada? Əslində, üç nəfər xoşuma gəlir. Amma birini seçirəm. Doşkanı. Salam xanım. Əleyküm. Sizi dənizə bənzədirəm. Hansı dənizə? Məhəmməd dənizə yox, Özcan dənizə. Zavab həqiqdən də xam kimi görünür. Zavab saçı yoxdur, inşallah. Çingisxan zavab eləyəm, zavab. Dəyəm deyirsiniz, zavab deyirsiniz. Xoğaq ki, kişiyində mal saçı var. Şahla, qınamın üzülü sayın. Yenə təkrarım, təlxanadan qaçıblar. Fatımə xanım, salam. Əleyküm, salam. Fatımə xanım, siz deməli bir dənə sizə söz deyim. Sadığın burnu bu otaqdakı bütün oksigeni uğrasalar, mən sizinlə nəfəs alıram. Rush life yox, Rush life. Yəni, ingiliscə bilmirsəniz, yəni Rush'un həyatı. Nəysə. Xanım, bugün... Bugün həqiqətən də xanımı hər kəs nəyəsə bənzədir. Biri dənizə bənzədir, biri havaya, küləyə, nəysə. Amma mən sizi Fərdi Qaya'ya bənzədirəm. Çünki Fərid Qaya da boçqadır, siz də boçqasız. Amma Fərid Qaya steroid boçqasıdır, siz də gözəlliyi boçqasısınız. Amma bir dənə fərq var da, bunun boçqasına düşsün, kəl olacaqsan, sizin boçqanıza düşsün, quruyacaqsan. Gedər. Allah sənə çabalar. İnşallah yaxşı olsun. Bu özdə kimi deyə, al da postqam, protein qəbul elə. Protein postqasında. Bir dəqiqə. Bu natural nitrisi. Yəni, pomidor. Natural sok. Bu isə steroid postqasıdır. Gel. Bu steroid postqasıdır. Çək. Bir dəqiqə, özür istəyirəm. Vahşi bu da naturalin turdavoy mazı oldu uşaqlar. Necə də gözəldir. Vallahi deyirəm. Salam xanım, necəsiz? Salam, yaxşı. Amma mən sizi kola butulkasına bənzədirəm. Niyə? Altı qırmızı, iki qara.
Kaməsi dükanda satılan ətirə bənzədirəm. Amma burada bir problem var, problem. Nədir o problem? Xoşa gəlməz ətir bir dəfə istifadə olunur. Xanım, salam. Salam. Sizi təcrübəndirsən, mənə hədiyərsiniz. Yox. Lazım idi də sənə. Onda bir dənə belə bir şey yox ya. Bura, bura. Xanım, sizi bir maşına bənzədirəm. Gözəl maşına bənzədirəm. Hə, bir dənə maşınımız qalmışdı. Buyurun. Gözəl maşına bənzədirəm. Prosto motor yağ yiyir də. Get də burdan. Gedim. Fatıma, sponsorumuz TT Silver'in reklama, Zaurun darağa ehtiyacı olmaya bilər, amma mənim sənə çox ehtiyacım var. Fatıma, sənə belə deyim. Səhərlər səhər yeməyi yemirəm, çünki səni düşünürəm. Günortalar nahar eləmirəm, çünki yenə də səni düşünürəm. Gecə də yata bilmirəm, çünki az olurum. Allah rəhmət eləsin. Az olanda insan gözün yuxu gedir. Amma sağ deyir ki, ac toyuq yatıb yuxuda darı görər. Sən də ac yat ki, yuxuda darını görəsən. Qoşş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 
Fatma xanım. Bəli, buyurun. Bu masada kim qalacaq? Ən çox kimin komplimenti xoşuna gəldi? Buna kompliment demək olar. Biri Poçkaya bənzətdi, biri dənizə bənzətdi. Hamısını bəyəndi. Bugün nəsə soxa-soxda idi hər kəs. Mən Zeynalı bəyəndim. Komentlərdə ən çox like toplayan insan Remax Bakudan dediyimiz kimi AirPods-u qazanır. Xeyirli olsun, yaxınlaşın zəhmət olmasa. Xeyirli olsun, Remax Bakudan AirPods. Siz də komment yazın və ən çox like toplayan insan yenə də bizdən hədiyə qazanacaq. TT Silver Shop'dan, TT Silver Baku'dan gümüş alet və yenə də deməli, Remax Baku'dan qazanacaq AirPods və ya Smart Saat. İnformasiya dəstəklərimiz, Instagram səhifələri, bu səhifələrə takip olursunuz. Maraqlı videolar var və gələn həftə yenə sizinləyik. Xüsusi təşəkkürlərimizi patrul.az Instagram səhifəsində bildiririk. Belə ilə dostlar, masa şov xüsusi buraxılışı sona çatdı. Gələn həftə yenə sizinləyik. Videonu bəyəndinizsə, like edin və kanala abunə olun. Kanala yazmaq unutmayın, kanala abunə olmaq unutmayın. Dəstək olaq qardaşımıza, daha yaxşı proqramlar. Roşlağın kanalına da abunə olaq. İbutonundan. Sosial şəbəkənin partlayışçısı. Təşəkkür edirəm və dostlar, təşkilatı dəstəyə görə Çınaraltı restoranın təşəkkürümüzü bildiririk. Baş sponsor TT Silver Baku. TT Silver Baku'ya təşəkkürümüzü bildiririk. Və bizim dostlarımız Rəşad, Emin, Semka, zəhmət olmasa yaxınlaşın. Semka getdi TikTok çəkməyə. Semka getdi TikTok çəkməyə. Sağ olun. Arzu edirəm ki, sizin can sağlığınız da Eminlə, Rəşad və Eminin qarnı boyda, deməli, çəkisi boyda çox olsun. Bir də TikTok kimi güclü olsun. Xeyirli olsun, verişiniz də xeyirli olsun. Sağ olun, salamat qalın dostlar. Görüşək dostlar.